Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakıda və Abşeron yarımadasında oktyabrın 18-də bəzi yerlərdə arabir yağış yağacağı, axşam tədricən kəsiləcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən BİGAZ-a verilən məlumata görə, gün ərzində şimal-qərb küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 14-16 dərəcə isti, gündüz 19 dərəcədək isti. Bakıda gecə 14-16 dərəcə isti, gündüz 19 dərəcədək isti olacaq. Azərbaycanın rayonlarında sabah bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Arabir duman olacaq. Qərb küləyi bəzi yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 13-17 dərəcə isti, gündüz 19-24 dərəcə isti olacaq.